Salam əziz izləyicilər, biz İPC Tədris Mərkəzi olaraq bugün sizinlə zərf və ismin fərqləndirilməsinə aid bəzi məsələləri gözdən keçirəcəyik. Deməli, bildiyimiz kimi, bəzi məkan qrammatikallarda işlənən, yəni ismin yönlü, yerli, çıxışlıq anda işlənən isimlər var ki, müdavimlər onları səhvən zərf və səhv salırlar. Sual verirsiniz. Bəli, bəs biz həmin o isimləri, məkan qrammatikallarda işlənən isimləri o zərflərdən necə fərqləndirək? Nə bilək ki, həmin sözlər yer zərfidir, yoxsa isimdir? Bunun üçün biz ismin də, zərfin də qrammatik mənasını tanımalıyıq. Qrammatikada hansı məqsədlə işlədilməsini bilməliyik. İsmin qrammatik mənası nədir? Yəni, biz hansı sözləri isim götürürük? Biz o sözləri isim götürürük ki, əşyanın adını bilirsin. Məsələn, qələm sözünü isim götürmək olar? Bəli. Niyə? Çünki, bax, belə bir əşyanın adını bildirir. Düzdür mü? Məsələn, 5 sözünü isim götürmək olar? Xeyr. 5 hər hansısa bir əşyanın adı deyil. 5 əşyanın miqdarıdır. Düzdür mü? Eyni ilə. Mən həmin yer bildirən sözləri, isim götürəcəm ki, onlar əşyanın adını bildirsin. Bu baxımdan, sinfə, evdə, həyətdən, Bakıda, kəndə, məktəbdən, Dağıstanda, yığıncaqda, küçəyə, küçədə, idarəyə, qəsəbədə bu kimi sözlər düzdür. Hərəkətin yerini bildirir. Haraya, harada, harada. Lakin bunlar zərf deyil. Çünki bunlarda zərfin morfoloji xüsusiyyətindən çox ismin morfoloji xüsusiyyəti, qrammatik mənası özünü göstərir. Yəni bunlar hərəkətin yerini bildirməli yanaşır. Həmçinin əşyanın adıdır. Yəni, Dağıstan müəyyən bir məkanın adıdır. Bakı müəyyən bir məkanın adıdır. Sinif müəyyən bir məkanın adıdır. Kənd müəyyən bir məkanın adıdır. Qəsəbə müəyyən bir məkanın adıdır. Lakin, irəli, geri, yuxarı, aşağı, ora, bura, ora, bura, sağa, sola, sağa, sola, kənar, yaxın, uzaq, həndəvər, üz yuxarı, üz aşağı, bu kimi sözləri zərf kimi götürəcəyik. Artıq bunlar yalnız hərəkətin yerini bildirir. Yəni, bunlar əşyanın adını bildirmir. Məsələn, irəli adlanan bir əşya, belə deyilə, yoxdur və yaxud irəli adlanan bir əşyanın adı yoxdur. Yəni, elə bir əşya var ki, ona üz aşağı deyək, amma elə bir əşya var ki, ona Bakı deyək, bəli, var, məkan məzmunlu bir əşya var. Elə bir əşya var ki, ona bura deyək, yoxdur. Amma elə bir əşya var ki, ona biz nə deyirik, qəsəbə deyirik. Yəni, əziz müəllimlər, testlərdə də, bax, yer zərf işlənmiş nümunəni göstərim. Bu kimi sözlər yer zərfdir versə, biz onu artıq səhv kimi götürürük. Bu kimi sözlər isimdir. Yer zərfləri isə bu aşağıda qeyd elədiklərimizdir. Həmçinin zərflər ismin ortaqlı sözləri var. Məsələn, birinci qeyd elədiyim zərflər ismi ortaqlı sözü deyil idi. Hansı ki, Bakı, Şəki, Qəsəbə, Dağıstan. Bunlar isim idi, ora, bura, yaxın, uzaq, həndəvər, bunlar zərf idi. Amma bəzi sözlər var ki, biz qeyd edə bilərik bunların içərisində. Gecə, gündüz, axşam, səhər, günorta. Bunlar həm isim, həm də zərf kimi işlənə bilir. Yəni, zərflə ismin ortaqlı sözüdür. Sual verərsiniz ki, məlum, bunları nə vaxt isim, nə vaxt zərf götürək? Gəlin baxaq. Gecə bizim evimizin qabağında fişən gətdilər. Burada gecə sözünü isim götürək, yoxsa zərf? Siz cavab verin. Deməli, götürəcəyik zərf. Çünki gecə sözü burada atılmağın zamanını bildirir və nə zaman sualı cavab verir. Yəni, zərfin morfoloji xüsusiyyətini daşıyır. Lakin, bu gecə heç vaxt yadından çıxmayacaq. Burada isə nə? Gecə. Burada artıq hərəkətin yeri bildirilməyib, əşyanın adı çəkilib. Nə sualına cavab verir, ona görə gecə sözünü isim kimi götürəcək. Yəni, əl qərəz, bu sözlər nə zaman sualına cavab verəndə zərf, nə sualına cavab verəndə isim kimi götürüləcək. Bunu da qeyd edək ki, axşam yeri, səhər küləyi, burada axşam və səhər birləşmənin tərkibində olduğuna görə müdavimlər axşam və səhər sözlərinə sual verə bilmirlər. Biz axşam və səhər küləyi birləşmələrində, axşam yeri və səhər küləyi birləşmələrində axşam və səhər sözlərini yenə isim kimi götürəcəyik. Yəni, burada hərəkətin zamanı yoxdur.
Bu sözler götürüləcək nə kimi? İsim kimi. Yəni bu birləşmələrin birinci tərəfi, ikinci növ ismi birləşmədir. Birinci tərəfi, axşam və səhər sözləri isim kimi götürüləcək. Həmçinin yayda, qışda, payızda bu kimi sözləri də yerli yalda işlənmiş zərflər və yaxud yerli yalda işlənmiş isimlər götürmək olmaz. Çünki bir sözün yerli yalda olması üçün mütləq onun yerli yalı sualına cavab verməsi lazımdır. Yayda harada, qışda harada, payızda harada sualına cavab vermir. Yayda nə zaman, qışda nə zaman, payızda nə zaman? Bu kimi sözlər düzəltmə zərflərdir və danı da burada zərf üzərdən leksik şəkilçi götürürük. Və bu sözləri zərfin hansı mənanı növ nail edəcəyik? Əlbəttə ki, zaman zərfi kimi götürəcəyik.